Noyabrın 27-sində Heydər Əliyev mərkəzində orta ümumi təhsil məktəblərinin şagirdləri arasında yollarda təhlükəsiz davranışa öyrənək 3-cü intellektual yarışı keçiriləcək. Yarış Heydər Əliyev mərkəzi, Elm və Təhsil Nazirliyinin, Azərbaycan Avtomobil Federasiyasının birgə təşkilatçılığı, Regional İnkişaf İqtisadi Birliyinin dəstəyi ilə baş tutacaq. Layihənin məqsədi yol hərəkəti iştirakçılarının həyat və sağlamlığının qorunması, yollarda təhlükəsiz və mədəni davranışın təbliqi, məktəblilərin yol hərəkəti qaydaları barədə maarifləndirilməsidir. Yarışda 5 e, Bakı şəhərinin 55 orta ümumi təhsil məktəbinin 7-8-ci sinif şagirdlərindən ibarət komandalar iştirak edəcək. İntelektual mübarizədə iştirakçılar yol hərəkəti qaydalarının tarixi, avtomobillərin tarixi, yol hərəkətinin iştirakçıları, nəqliyyat vasitələri, piyadalar və velos velosipedçilər, avtomobillərin quruluşu və təchizatı, yol nişanları və digər mövzulara dair suallara cavablandıracaqlar. Yarışın 3 turunun yekununu əsasən münsiflər heyəti tərəfindən 1, 2 və 3-cü 1-ci, 2-ci və 3-cü yerlərin qalibləri müəyyənləşəcək.